Ermənistanın Gegargunik vilayətinin sərhəd ərazisində yerləşən külək elektrik stansiyası Azərbaycanın nəzarətinə keçib. Bu barədə erməni hüquq müdafiəçisi Arman Tatoyan Facebook hesabında yazıb. Tatoyanın bununla bağlı ona stansiyanı idarə edən şəxsin müraciət etdiyini deyib. 200 hektarlıq ərazi hökumət tərəfindən biznesmenə 30 il müddətinə icarəyə verilmişdi. Sonradan Kadastr Komitəsində iş adamının torpaq sahəsi almaq hüququ qeydiyyata alınıb. 2018-ci ildə isə şirkət elektrik enerjisi istehsal etmək üçün lisenziya almışdı deyə məlumatda bildirilib. Qeyd edilib ki, ərazi Kəlbəcərin geri qaytarılmasından sonrakı sərhəd müəyyənləşdirilməsi zamanı Azərbaycanın nəzarətinə keçib.